Baş Prokurorluq və Daxili İşlər Nazirliyi icraatda 2 nəfərin öldürülməsi, 4 nəfərə xəsarət yetirilməsi barədə birgə məlumat yayıb. Bildirilib ki, oktyabrın 28-də Corat qəsəbəsi ərazisində yerləşən fərdi yaşayış evlərindən birində odlu silahdan açılan atəş nəticəsində 2 nəfərin ölməsi və 4 nəfərin xəsarət alması faktı ilə bağlı Sumqayıt Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanaraq istintaq aparılır. Prokurorluq və Daxili İşlər Orqanlarının əməkdaşları tərəfindən keçirilən təxirə salınmaz tədbirlər nəticəsində əvvəllər məhkum edilmiş 1987-ci il təvəllüdlü Müşfiq Tağıyevin qonşusu Anar Fəracovdan qisas almaq məqsədi ilə sonuncunun ailəsinin yaşadığı həyətə gələrək evin divarlarına benzin döküb yandırması və özünün hazırladığı partlayıcı qurğunu patlatdıqdan sonra odlu silahdan atəş açaraq evdən çıxan Dağbəyi Fəracov və Susana Karakaşı qəsdən öldürməsi, Tərlan Fəracova və Serkan Karakaşı, eləcə də onlara köməyə gələn qonşuları Etibar Sarıyev və Mehman Sarıyevi qəsdən öldürməyə cəhd etməsinə əsaslı şübhələr müəyyən edilib. Keçirilmiş tədbirlərlə cinayətin törədilməsində istifadə edilən IR-18 markalı tüfəng, patronlar, barıt, benzin və digər əşyaları saxlandıqları yerdən aşkar edilərək götürülüb. İstintaq əməliyyat tədbirləri nəticəsində şübhəli şəxs qismində saxlanılan Müşfiq Tağıyev cinayət məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda ibtidai istintaq davam edir.